Hər bir uşaq qayğıya ehtiyacı var, amma onların xüsusi qayğıya ehtiyacı var. Mirzəyeva Gülnar 2008-ci ildən Bakı şəhəri Nərimanov rayonu məktəb liseyi kompleksində inklüziv təhsil pilot layihəsində müəllim olaraq çalışıram. İnklüziv təhsil pilot layihəsində əsas amillərdən biri xüsusi qayğıya ehtiyacı olan uşaqların cəmiyyətdə sosiallaşmasıdır. İkinci əsas amil qiymətləndirmə prosesidir. Təcrübəm sahəsində bir neçə formativ qiymətləndirmə üsulu hazırladım və təhkim olunduğum siniflərdə tətbiq eləməyə başladım. Müəyyən müddətdən sonra tətbiq elədiyimiz formativ qiymətləndirmə üsulları müsbət nəticələr verdi. Nəinki xüsusi qayğıya ehtiyacı olan uşaqlar, həmçinin bütün sinif şagirdləri həvəslə bu üsullardan istifadə edirdilər. Yəni, məsələn, 10 muncuq var, indi mənə 5 muncuq ver, neçə muncuq qaldı ipdə? Bu artıq çıxma əməlidir. O həm canlı olaraq görür neçə muncuq qaldır, həm də əlinin kiçik motorikası işləyir. Və qərarı aldım ki, bu mövzu ilə mən də bu müsabiqədə iştirak edim. İkinci yerə layiq görüldüm. Hər bir uşaq qayğıya ehtiyacı var, amma onların xüsusi qayğıya ehtiyacı var. Ola bilər dərs prosesi də onun qəfil keyfi pozulsun. Həmin anda hazır olmalıyıq ki, onu necə sakitləşdirək. Sə görün. Bura buyur, bax. Bu prosesdə sinifin müəllimi, şagirdlər və xüsusi qayğıya ehtiyacı olan uşaqlar işləyən müəllim bir-birinə dəstək olmalıdır. Biz Amarı çox sevirik. O qədər onunla mehriban davrandıq ki, artıq o bizdən çəkinmir. Xüsusi qayğıya ehtiyacı olan uşaqlara davranırıq xüsusi qayğı ilə. Amma sinifdə o bizim adi şagirdlərimizdən biridir. Və biz ona hiss elətdirmirik ki, onun hansısa bir problemi var. Valideynlə ilk növbədə övladı haqqında danışıram, soruşuram onun sevdiyi nədir. Çünki ola bilər o qırmızı rəngi sevmir, mən ona qırmızı rəngi göstərərəm, qıcıqlandırar onu. Yaşılı yanına, yetdini mənə ver, yetdini yesin. Ay, sən. Birincisi, səmimi olmaq lazımdır, onları ürəkdən sevmək lazımdır. Çünki onlar səmimiyyəti çox hiss edirlər. Əgər görsələr ki, mən onlara qarşı səmimi deyiləm və ya belə deyək də, işim xatirinə yanaşıramsa, əlbəttə onlar mənimlə yola getməyəcəklər. Heç məni istəməyəcəklər, qəbul eləməyəcəklər. Bu nə rəng? Yaşıl. Bu qırmızı da burada. Sarımın yanına. Hər bir uşaq cəmiyyətdə olmalıdır və hər bir uşağın öz hüququ var və bu hüquq qorunmalıdır. O uşaqlar bizim özümüzdür.